Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Millət vəkilindən şad xəbər. Toylarla bağlı qaydalar hazırlanır. Bizim arzumuz rəqəmlərin azalması fonunda müəyyən qaydalar çərçivəsində toyların keçirilməsinə icazə verilməsidir. Oxu24.com xəbər verir ki, buna AR24-ün iş vaxtı verilişini açıqlamasında millət vəkili Sultan Məmmədov deyib. Bizdə olan məlumata görə Təbib Səhiyyə Nazirliyi və İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi tərəfindən mollar gələcəkdə keçiriləcək toy məclisləri və çimməliklərlə bağlı artıq qaydalar hazırlanır.